dəqiqə gözləyirəm. Siz apara bilərik. Niyə görə? Hansı birinci siz özünüzü təqdim edin, Darba. Məsələn, bura niyə gəlmisiniz? Burada birinci qurban edin. Siz bizim kontingentsiniz. Yəqin siz mənə başa düşərsiniz. Nədən söhbət Dayı, niyə burda? Adınız nədir? Bura niyə gəlmişsiniz? Əzub Əlsahab Əlsimdən olur. Bir də təkrar edin zəhmət olsa. Əzub Əlsahab Əlsimdən olur. Bura niyə gəlmişsiniz? Tələbiniz, şikayətiniz nədir? Səbəbi çoxdur. Bizi məşğulluqda qeydiyyətə götürdülər. Elə mallar gətirdilər ki, adam iyilənir. Əyəq üstə yazdılar, gücünlə dayanırdı xəstə. Sonra da maşın olsun yerində durmuşam, deyirlər, vaxtı keçir. Bax, bu da sənətlər əlində. Öz, Sahil baba evin özünün qəbulunda olmuşam. Bir də bunu uzatlar. Həkim ekspertiz komissiyasını uzatlar, çağırdı. Deyirlər ki, vaxtı keçir. Mən neyiniyim ki, vaxtı keçir? Mən ayda cəyib komissiyadan keçməliyəm. Birinci qrup Qarabağ əliyəm, özü bir dəfəli 93-dən bir dəfəli gəldim. Əyağımı da itirmişəm, başımdan da yaralanmışam. Özümdə kəşfiyyatın komandor olmuşam. Dada, indi tələbiniz nədir? Bura niyə gəldiniz? Bu məqsədiniz nədir? Tələbimiz bizə düşən, bax, şey düşür, sanatoriya gedməliyik, yəni müalicəyə onu göndərmirlər, maşın düşür vermirlər. Heç bir şeydən istifadə edə bilmirlər. Mən övradımın Halbuki onda nazirlər gündə bir maşını dəyişir. Belə. Kim qəbul eləyəcək? Day, siz kimin qəbulunda oldunuz? Kim qəbul eləyəcək? Kimin qəbulunda oldunuz? Heç biri qəbul eləmir. Heç bir rəsmi çıxmadı qarşınıza. Nə dedilər? Kimi qəbul etmədilər? Qəbul elədilər, nə bilim kimlərdir, mətbuat kimlərdir. Deyirlər ki, belə. Hə, aydın, gəlirəm qardaş. Keçmiş nadir fiqurda məsvar olur. Çağırsın, onun mobili İbrahim Beytar olsun. Çağırsın, Sahil Baba'yı, mənlə oğlunun haqqım, ki, övladıma, üzünə baxa bilmək. O qutuna bilmək, onun mənim haqlasını artıq. Mənim mənim işarəcək. Sağ ol. Biz Nazir Sahil Baba'yı qəbulunə görmək, o bizdən, o böyük adamdır, qardaş. O bizim kimləri qəbul eləmək. Biz heç kimə lazım olmayan insanlar varsa. Probleminiz nədir? Mənim problemim mənzil şəraitinə əlaqədar, 10 ildir. 3 dəfə Sahil Səlim Üslubun qəbulunda olmuşam. Sahil Babayevin qəbulunda olmuşam. Baxılmır ki, baxılmır qardaş. Mən özünü atan, saxta yoluna əlilli alana meydal verirlər. Ha ki, 4 otaqlı ev verirlər. 2 dənə uşağı var, 4 otaqlı ev verirlər. Tikirlər. 4 dənə övladım var, qalmışam 2 dənə otağın içində. Heç bir şəraiti yox. Üşüyürəm, ha ki. Geçmişəm. Stroy materialda tanış oğlandı, İran peçi verib mənə, aparmışam, evə qoymuşam, nisiyə aparıb peç qoymuşam, evə ki, uşaqlar üşüməsin. Tələbiniz nədir? Gəl, şöyrə, gəl, dərdi bir. Nazirlikdən tələbiniz nədir? Nazirlikdə öz, məndən oğurlanan haqlarımdır. Məndən oğurlanan haqlarım. Pardon. Siz nə özünüzü təkməliyiniz? 80 bin, bir dəfə də çəkin. 80 min dollar cənab prezident evin tikinti üçün vəsait ayırıb. O puldan 20 min, 22 min dollar xərclənilməyib. O haqqımı tələb edə bilmirəm ki, hanı bunun? Hanı bu vəsait? Hanı? Qardaşım, adınız necə oldu? Üzr istəyirəm. Adınız necə oldu? Üzr istəyirəm. Məmmədov Nasur Əjdərov. Siz nəsə demək istəmirsiniz? Orada gedək, üçü də bir yerdə çəksin ki. Orada. Bir burada da. Bax, yaxşı, gəlir istəyir, siz də gəlir. Mən Baxşov Şöhrət Vaqif oğlu, ikinci qrup Qarabağındayım. Mən belə baxıram ki, bizim elə bil ki, prezident çıxıb televizorda danışanda deyir ki, məmurlara tapışırıram, sizi ora qoymuşam işləməyə. Amma heç mən işləyən adam görmürəm. Bu neçə ildə mən deyirəm ki, məni ev oçredinə alın, mən Qarabağ əliyəm, mənə də ev düşməlidir. Deyir, yaşayırsan da orada. O yaşadığın yer sənin önündə, səni oradan heç kim çıxartmaq ixtiyarı yoxdur. Deyirəm, ha ki, mən... Deyir, bizim o, de, o rayonda oçredə götürən, ev oçredinə götürən. Deyirəm, ha kişinin oğlu, axırım, mənə də bu prezidentin fərmanıdan, mənə də Qarabağ əliyəm, ikinci qrup əliyəm. Mənə də ev düşməlidir, mənə də maşın düşməlidir. Gəlirəm bura Bakıya, o deyən o
nə bilim nədir oranın adı. Orada gedirəm ki, mənə də maşın oçredi, nə yazın. Deyir, sənin başın da yaralanıb, əyğun da yaralanıb, başından olduğuna görə sənə maşın düşmür. Deyirəm, mən neynəməliydim, başımı gizlədib, çinimi çıxartmalıydım ki, ayrı məni, xahiş edirəm, buramdan vur. Olmaz axı. Həşə, bu nə deməkdir, nə bu ayrı seçkilik nə üçündür ki? Maşın da hamıya düşürsə, düşsün. Düşmürsə, pulum versin. Yaxşı sürə bilmirəm, pulum versin. Bu yandan özünə məşğulluğa yazıblar, gəlmişdir bura, bu nazirin qəbuluna. Sahil Babayevdir. Ha, deyirlər, yoxdur burada. İnək götürüb göndərib ora. İndi mən onun şəkillərini göstərərəm üstə. İnək maşından düşürək ki, ayaq üstə dayana bilmir. Mənə deyir ki, bunu ilə sən işçi də götürməlisən, işçini də saxlamalısan bunun sürdüyü ilə, özü də, ailə də dolandırmalısan. Hansı ki, inək ayaq üstə dura bilmir. Ay qardaş, bu nədir, nə deyən şeydir? İnəyin diri çəkisi bir qoyunun çəkisi qədər yoxdur. Dərisi üstündə yanır. Yəni, bu insanlarda bir utanan sifət yoxdur ki, bunu nə adından gətirmişəm bura. Ha? O özləri yediklərindən bircə çıxan o inəklərə də versinlər, o inəklər yazıqdır. Onlar da canlıdır. Özləri yiyib, piylənib. Nə bilim, birinin oğlu 2 milyona kebab yiyir, ay kebab. Birinin oğlu 20 milyonluq saat takır. Ancaq bizim qan pulumuzu verəndə deyirlər ki, hələ pul yoxdur büdcədə, deyən onunla qayrın neyini. Belə şey olar. Olmaz bu haqsızlıq olmaz. Hansının yanına gedirsən, ötürür o yana. Ged o bir otağa, ged o bir otağa. Maşallah otağın da sayı çox, işçinin də sayı çox. Hamısı da birə dəyməz, biri də heçə dəyməz. Kimin qəbulunda oldunuz dayı siz içəridə? Heç bizi qəbul eləyən kim, heç kim. Dedim nazirlə görüşək, görün bu inəkləri nə adla göndərib ora. Əgər inək demək olarsa, bu şəkili mənim de, telefonumda var da, maşından düşən inək yıxılır. Düşən inək yıxılır. Ay qardaş, belə inəyi nə adla göndərmisən ora? Dəyənin onu göstərim sizə. İnək yıxılır. Buna bax. Bunu göndərib. Biz yuxarı tutun, dayı zəhmət olmasa deyil. Bunu göndərib. Bu ala. Bax. Maşından düşüb, ay inəyin qabırqasına bax, dərisi də yanıb üstündəyi. Yuxarı işıq düşdü. Belə şey olar. Belə inəyi neyini mən üçün göndərmişsən? Bir adam yəni tutduğu işdən bir utanmaz, qızarmaz. Belə olmaz. Yəni deyirəm, prezidentimiz də işləcək də. Dəfələrlə televizorda mən eşitmişəm, o kişi deyir ki, sizi ora qoymuşam işləməyə. Qoymamışam öz başınalığa. Ay, bunlar hamısı öz başına deyir. Gəlmişəm, deyirəm, mən nazirin qəbuluna, mənim xəstəliyim yox, bir, mənim nəyimdən qorxursunuz ki, məni onun yanına buraxmışsınız. Buraxmadılar qardaş, 200 kilometr gəldim, 200 kilometrdə qayıdacam da. Nəyə gəldim, nəyə getdim bilmirəm. Borçxarc elədim, 30 manatla yol pulu verdim, qayıdıb çıxıb gedirəm. Tələbiniz nədir, dayısı? Tələbim odur ki, mənə də ev versinlər, mənə də maşın versinlər. Bax, bu sosial müdafiə nazirliyidir, bura nədir, bax, ona görə gəlmişdim. Bir də ki, o malzat bir para getdi, oxuduq, o qədər vaxtımız da keçdi orada, nə bilim, imtihanı da götürdülər, nə inədilər, o da onu gətirdiyim mallar. Nə bilim, valla, çox çətindir, çətindir. Adam heç nə danışa bilir, nə demə bilir, nə heç nə. Rayonda da ki, rayonda vab şey dəhşətdir. Kimin yanına gedirsən, o otağa göndərir, bu otağa göndərir. Heç nə, arada heç nə yox. Söhbət hansı rayondan gedir, özür istəyir? İsmaili rayonu. Siz dedilər ki, siz ev növbəsini ümumiyyətlə dayanmamışsınız. Mənə dedilər ki, sənin evin var, orada yaşayırsan, səni oradan heç kim çıxartmağa ixtiyarı yoxdur. Ora buradan sonra bu hindiki başçının qəbuluna girdim, dedi ki, bu, niyə yazmırsınız bunu oçridə, yazın. Yazdılar, hindi də burada soruşuram, deyirlər ki, hələ 2014-də qədər olanların evlərin verəcək, sonra o birsilərə baxacaq, hələ 2014-də qədər olanlarla məşğuluq, sonra o birsilərə baxacaq. O birsilərə də baxana qədər mənim olacaq 70 yaşım, Allah qoysa mən onu görməyəcəm. Mən xəstə adam, mən hələ büyünə, sabaha gücünə yaşayan bir adamım. O nə vaxt mənə ev verəcək ki? O, Zəlimxan Yağımın bir sözü var, vaxtı keçəndən sonra deyir, göydən cəvahir yağ, lələ dünya, daş. Bu mənim başımda o sənin daşın, nə qədər istəsən, gələlə dünya. Mən öləndən sonra neyinləm evi? Mənə ev lazımdır, qəbir apar, batacaqlar, duracam orada da. Gedirəm, gəlirəm, mənə deyirlər, belədir, filandır. Ev o çirədən götürmürlər. Neçə müddət bura gəlib gəlsizlər? Ayşı, daha hər yerə getmişəm, məktublar yazmışam. Cənab prezidentə də yazmışam, nə bilim mən, Norz Aslan'a da müraciət eləmişəm.
O qadınlar şurası nədir? Ona da yazmışam. Nə bilim, Milli Məclisə də yazmışam. Da məktub kağız qalmayıb yazmışam hər yerə. Heç hamısı da cavab gəlir ki, adiyyatı üzrə göndərdi İsmaili rayonuna. Aşağıda bu İsmaili rayonu düzəldən idisə mən sənə niyə yazırdım ki? Mən yazıram ora, o da göndərir onun üstünə, o da deyir ki, məktubuma yazıb ki, heç bir qanunu don geydirə bilmərik. Don geydirə bilməsən, get bir dərziyə denən don tiksin, geydir də. Mənim məktubuma yazılıb, bir məktubun canına yazılıb ki, heç bir qanunu don geyindirə bilmərik. Bunu mən başa düşə bilmirəm, azərbaycanlıyam. Azərbaycanlının təmiz başa düşürəm. Ancaq bu qanunu don nə tər olursa... Hansı qurumdan yazıblar o məktubu? İsmaili rayonuna yazıblar. İsmaili rayonuna da o evlərə baxanı yazıb ki, heç bir qanunu don geydirə bilmərik. İndi mən də bilə bilmirəm, dərziyə denən biraz böyük tiksin geydir də. Sağ olun.